Ermənistan Azərbaycandan təkcə dəmir yolu deyil, eyni zamanda avtomobil əlaqəsini də açmağa hazırdır. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdə çıxışı zamanı bildirib. Azərbaycanla əlaqələrin normallaşması Ermənistan iqtisadiyyatının dirçəlməsinə gətirib çıxaracaq düşüncəsi qarşı tərəfin tək çıxış yolu kimi qiymətləndirilir. Avtomobil yolları məsələsinə toxunsaq, Brüssel və Soçi görüşlərindən sonra biz təkliflər hazırlayıb Azərbaycan tərəfinə, Rusiya və beynəlxalq tərəfdaşlara təqdim etmişik. Azərbaycandan müsbət cavab aldıqdan sonra biz avtomobil yolları marşrutlarının inşası və bərpası prosesini həyata keçirməyə hazırıq. Dəmir yolu xəttindən də söz açsaq, bu beynəlxalq yükdaşıma yoluna çevriləcək və ona görə də biz onu mümkün qədər tez deyure rəsmiləşdirməli, sənədi imzalamalı, ratifikasiya tələb olunarsa ratifikasiya etməliyik. Siyasi şərhçi Anar Əliyevin sözlərinə görə Ermənistan rəhbərliyinin son bəyanatları onu deməyə əsas verir ki, yaxın gələcəkdə Azərbaycan-Ermənistan arasında bir neçə sahədə münasibətlərin normallaşmasını görə bilərik. Ermənistan baş naziri artıq Azərbaycanın 2020-ci ilin sonlarında yaratdığı reallıqlar fonunda Azərbaycan və Ermənistan arasında münasibətlərin müxtəlif nəqliyyat kommunikasiya xətlərinin açılması, xüsusilə də Zəngəzur dəhlizinin Ermənistan ərazisindən keçən hissəsində əməli praktiki işlərin həyata keçirilməsi ilə bağlı, sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı işlərin sürətlənməsinin zəruriliyi və alternativliyinin mövcud olmadığını göstərdi. Ekspert bildirdi ki, Ermənistan rəhbərliyi zaman keçdikcə istər Azərbaycanla, istərsə də Türkiyə ilə əlaqələrin normallaşmasından başqa çıxış yolunun olmadığını anlayır. Məhz bu səbəbdən də ölkənin bataqlıqdan çıxması üçün bu addımların atılmasının vacibliyini dərk edirlər.